18-ci Xəzər Beynəlxalq Nəqliyyat, Tranzit və Logistika sərgisi və 9-cu Xəzər Beynəlxalq Yol İnfrastrukturu və İctimai Nəqliyyat sərgisi bugündən işinə başlayıb. Sərginin əsas məqsədi xarici şirkətlərə yerli bazarla əlaqə yaratmaq, Azərbaycan şirkətlərinə dünya bazarına çıxmaq, yeni tərəfdaşlar tapmaq, həmçinin mövcud layihələri genişləndirmək üçün imkanlar yaratmaqdır. Trans-Kaspian və Road and Traffic sərgisi bugündən öz işinə başlayıb. Sərgi Xəzəryanı regionun aparıcı nəqliyyat tədbirlərindən biri olmaqla yanaşı, dəmir yol nəqliyyat logistika xidmətləri və kommersiya nəqliyyatı sahəsində əsas dövlət strukturları ilə kommersiya təşkilatlarını bir araya gətirib. Bu il sərgidə ilk dəfə olaraq Belarus Respublikası Nəqliyyat və Kommunikasiya Nazirliyi də çıxış edir. Sərgi əsasən dəmir yol infrastruktur sahəsində məhsullar və xidmətləri təqdim edir. Əlbəttə ki, nəqliyyat və logistika sahəsində olan yeniliklər, xidmətlər və s. Həmçinin sərgidə bu il bu istiqamət üzrə yeni şirkətlər var, yəni ki, şirkətlərin sayı da artmışdır. Onlarla bərabər dənizçilik sənayesi üzərində işləyən şirkətlər artıb. Beynəlxalq sərgidə Almanya, Rusiya, Türkiyə, Belarus kimi 10 ölkədən 75 şirkət iştirak edir. İştirakçılar burada öz məhsul və xidmətlərinin geniş çeşidlərini təqdim edirlər. Sərgidə iştirak edən dövlət avtomobil nəqliyyatı xidməti digər illərdən fərqli olaraq bu il avtomobil nəqliyyatı daşımalarının təşkilində yeni mərhələ adlı proqnoz layihə ilə çıxış edir. Layihə qeyri-qanuni daşımaların aradan qaldırılması, avtovağzalların və avtostansiyaların genişləndirilməsi, beynəlxalq daşımalarda iştirak edən yerli daşıyıcılar üçün avtonəqliyyat bazasının təkmilləşdirilməsinə xidmət məqsədi daşıyır. Ötən il Trans-Kaspian sərgisində təqdim etdiyimiz maket artıq bu il reallığını gördü. MDV məkanının ən iri nəqliyyat qovşağı Bakı Beynəlxalq Avtovağzal kompleksi ərazisində 50.000 kvadrat kilometrlik ərazidə təqdim edildi. Sərgidə təqdim olunan yeniliklərdən biri də Bakı Beynəlxalq Avtovağzal kompleksində sərnişinlər üçün mobil tətbiqin yaradılması oldu. Yeni istifadəyə verilən mobil tətbiq sayəsində sərnişinlər istədikləri məkandan onlayn bilet əldə edə biləcəklər. Sərgidə hal-hazırda bu gün artıq istifadəyə verildi mobil tətbiq, həm iOS həm də Android istifadəçiləri üçün artıq sərnişinlər bu gündən etibarən mobil tətbiqi öz mobil telefonlarına yükləyə bilərlər və tam rahat şəkildə avtovağzala gəlmədən belə onlayn şəkildə biletləri əldə edə bilərlər və əlbəttə ki, digər məlumatlarla da tanış ola bilərlər. Sərginin əsas məqsədlərindən biri də Made in Azərbaycan brendinin dünyada tanıdılması və xarici şirkətlərin təcrübəsindən istifadə etməkdir. Sərgidə həmçinin xarici ölkələrin stendləri də təqdim olunur. Biz öz səyyar xidmət mərkəzimizlə burada təmsil olunuruq. Səyyar xidmət mərkəzinə müraciətlər istər yerli ziyarətçilər, istərsə də xarici ziyarətçilər tərəfindən olub. İlk sərginin ilk gününü biz çox məhsuldar hesab edirik, çünki biz artıq ona qədər beynəlxalq logistika şirkəti ilə yeni əməkdaşlığın təməlini qoymaq üçün ilkin danışıqlar aparmışıq. Çin şirkətini təmsil edirik. İlk dəfədir bu sərgidə iştirak edirik. Azərbaycan bizim üçün yeni bazardır. Hələ ki, bizim avtobuslardan Azərbaycanda yoxdur. Amma ümid edirik ki, yaxın vaxtlarda buradakı yollarda bizim avtobusları görə biləcəksiniz. Dəmir yol nəqliyyat logistika xidmətləri və kommersiya nəqliyyatı sayəsində əsas dövlət strukturları ilə kommersiya təşkilatlarını bir araya gətirən sərgi 3 gün davam edəcək. Simnarə Həmidqızı, Asiman Aslanova, Feruz Rasimoğlu, ARB Xəbər.